Azərbaycanda ətraf mühitə atılan karbon qazı və birləşmələri Kyoto protokoluna qoşulduğu ilkin dövrdəkinə nisbətən 2 dəfə azalıb. Bunun əsas səbəbi ölkədə yaşıl iqtisadiyyat istiqamətində atılan mühüm addımlardır. Bu fikirlər noyabrın 15-də Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın təşəbbüsçüsü olduğu Ətraf Mühitin Muhafizəsi üzrə Beynəlxalq Dialog Kampaniyasının İDEA və BMT-nin Ətraf Mühiti proqramının UNEP-in əməkdaşlığı çərçivəsində həyata keçirilən Yaşıl Həftə layihəsinin 4-cü günündə yaşıl iqtisadiyyat mövzusunda dərmi masada səslənib. Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Qulu Bağırov ölkədə yaşıl iqtisadiyyatın dəstəklənməsi sayəsində görülən işlərdən danışıb. Yaşıl iqtisadiyyat özü bir getdikcə qlobal miqyasdə aktuallaşan mövzudur. Yer kürəsi, dünya iqtisadiyyatı, həyat, ətraf mühitlə münasibətlər o qədər kəskinləşib ki, artıq böhran xarakterdaşmağa başlayır və buna görə də çıxış yolları axtarılır. Tullantıların idarə olmasına inqilabi proses gedir Azərbaycanda. Qısa zamanda ən yeni, sonuncu texnologiyaya keçməyə hazırdır ölkə. Suların idarə olunmasında böyük dəyişikliklər baş verir. Tullantı sularının aradan qaldırmasında işlər gedir. Bu sıranı davam etdirmək olar. Təkrar emal sənayesi formalaşır. BMT isə Azərbaycanın yaşıl iqtisadiyyat sahəsində həyata keçirdiyi layihələri regionun digər ölkələrinə nümunə ola biləcəyini hesab edir. BMT-nin inkişaf proqramının rezident nümayəndəsi Antonius Broek Azərbaycanın yaşıl iqtisadiyyatın dəstəklənməsinə verdiyi tövbələri xüsusi vurğulayıb. Biz yaşıl iqtisadiyyatın inkişaf etdirilməsi yolu ilə Azərbaycanın bu sahədə regionda lider dövlətə çevrilməsinə kömək etmək istəyirik. Çalışırıq ki, bu uzun müddətli bir konsepsiya kimi Azərbaycanda təşəkkül tapsın və ekoloji problemlərlə üzləşən digər dövlətlər də sizin ölkənizdən örnək olaraq istifadə etsinlər, faydalansınlar. BMT-nin ətraf mühit proqramının regional direktoru Jan Dusik isə dünyada maliyyə böhranının tüğyan etdiyi bir vaxtda Azərbaycanda iqtisadiyyatın yaşıllaşdırılması sayəsində qlobal səviyyədə işləri alqışa layiq olduğunu deyib. Yaşıl iqtisadiyyat insanların həyat səviyyəsini, onun keyfiyyətini artırmaq üçün bir vasitədir. Bu həm də iqtisadi artımı dayanıqlı inkişafla uzlaşdırmaq üçün çox yaxşı fürsət və imkandır. Dərmi masa çərçivəsində Azərbaycanda yaşıl iqtisadiyyatın böyük perspektivlərə malik olduğu diqqətə çatdırılıb.